Nümayişi Azercell təqdim edir. 21 qolla Kapital Bank 15 Liqanın 2010-2011-ci il mövsümünün bombardiri olmuş Fəhmin Murabbəyli bugün AFFA tərəfindən mükafatlandırılıb. Futbolçunun təhsil aldığı 277 sayılı idman təmayüllü tam orta məktəbdə AFFA-nın baş katibi Elxan Məmmədovun iştirakı ilə keçirilən tədbirdə əvvəlcə məktəbin direktoru Ayaz Süleymanov çıxış edib. O, rəhbərlik etdiyi məktəbin şagirdinin belə uğur qazanmasından böyük sevinç hissi keçirdiklərini deyib və tədbirin məhz məktəbdə təşkil olunmasına görə AFFA rəhbərliyinə minnətdarlığını bildirib. Baş katib Elxan Məmmədov ölkəmizdə futbolun inkişafı məqsədi ilə müxtəlif turnirlərin təşkil edildiyini, Kapital Bank 15 Liqanın da belə turnirlərdən olduğunu deyib. Kapital Bank 15 Liqada ötən mövsüm ən çox qol vurmuş Fəhmin Muradbəylini təbrik edən baş katib 277 sayılı idman təmayüllü tam orta məktəbin kollektivinə təşəkkürünü bildirib. Çıxışlar başa çatdıqdan sonra Fəhmin Muradbəyliyə AFFA-nın hədiyyələri təqdim olunub. Sonda Elxan Məmmədov bildirib ki, AFFA-nın prezidenti Rövnəq Abdullayevin göstərişinə əsasən 277 sayılı idman təmayüllü tam orta məktəbin ərazisində süni örtüklü meydança quraşdırılaraq şagirdlərin istifadəsinə veriləcək.